Əziz izləyicilər, hal-hazırda Şahbaz Quliyev prezident aparatında banda öz etirazını bildirir. Bir beş şey eləmişəm, durur çəkəl. Biriniz gəlməmişsiniz. Ne soyundursan, ermənin qolu getmir. Mən qolumu bura bilməzsiniz. Bezmişəm da. Gedirəm mən prezidentimə bir rəcət eləməyə. Ne gəl qolumu qurursan? Cavan oğlansan. Neyin eləməliyəm mən? Bir il yarımda mən burada iç zülmü çəkirəm. Bir balamı koyup getmeyeceğim sen, gel ben kolumu bırak. Kimdi onlar? Bırak da benim kolum. Siz kimsiniz? Yüzüğü niye çöre beni git? Kimsiniz özünüzü takdim edin. Niye durursunuz? Ya ben kandaşımızı. Bu niye Şahbaz Celaloğlu? Yedil İrmen dersinde yakınlar. Bugünkü günde benim kulağa sen yoktu. Bugünkü günde hiç zulmü çekirem. Ben evde kalmışım yetim kimi. Problemimiz nerede? Bir yıl üç aydım var. Problemim ben pensiyası verirler. Ne veteranlık mı verirler ne elliliği mi? Müracaat edemişsin de şimdi mi? Müracaat edemişsin de 200 tane Beytus'ta yazmışım. 200 defa müracaat edemişim. Nara müdafiə naziri nə obrisi qəbul eləmir. Səbəb nədir siz qəbul eləmirsiniz? Ha şey işin, mən səbəb odur ki, cənab prezident dediyini heç kəs əməl eləmir. Bəzi məmurlar hamısı yığılıblar ora, qapının ağzına 10 dənə axranla qoyurlar. Gedən sinəmək təlibə nə təlik? Sizə nə demişdilər, necə danışmışdılar, nələr vəd eləmişdilər? Nə vəd eləyəcəklər, bugünləri sağ olsun prezidentin malici olunuram. Bir il üsaydım, mən qostaldan çıxmamışam. Qol qırıqdı, mən qolum qırıqdı, xəbərim var ki, mən qolumu qatlayacaq. Mən qılçalarım. Harada qırılıbsın? Əsirlikdə, mən kefdə gəlməmişəm ki. Birinci gündə mənim qılçalarım ayağımın altında durmur. Bir 7 il mən erməninin içindəki salavat gəlmişəm, mən qolumu bulursun. Niyə bulurlar? Milli səsən. Dövlətin qanunu çəkməkdən ötəri. Ondan ötəri gəlmişəm, mən prezidentimin qəbuluna gedirəm, mən geyəcəm sözümü. Həməşə belə vədə verirlər, bir ildir. Mən üç aydır, mən işığımı, qazımı keçirdirlər. Noruz bayramında yev içirsiniz, amma mən qazsız şey eləmişəm. Mənim işığımı, qazımı kəsirlər. Niyə? Nə qarmışam, erməniyə güllə atmışam ona görə. Mən 7 il gözləmişəm Azərbaycan ki, cənab prezident məni azad eləyəcək. Mən bir üçün deyəcək sözüm, qəbul olunub deyiləsiz sözüm var, deyəcəm. Onda bir günlər deyəcəm. Mənim heç bir dənə pensiyamı vermirlər, nə əlilliyimi vermirlər, nə bir dənə mamur, bir il yarım gələndən bəri qalmaq istəyən yoxdur. İşığımı gəlib kəsirlər, niyə kəsməlidirlər? Qazımı kəsirlər, niyə kəsməlidirlər? Suyumu kəsməlidirlər, niyə kəsirlər? Mən bütün xalqa bir müraciət edirəm, 7 il gözlədiyiniz Şahbaz mənim. Gəlmişəm, erməniyə qan ağladan bir gün ona görə də mənim qolumu qatlayıb qırırsın. Ölürəm, belə də ölməkdənsə belə öləcəm. Bu gün Azərbaycanda ölürəm. Bəli. Ölməyə gəlmişəm, bugün öləcəm də. Mən qospitaldayım, hazırda. Şəhərdə nə sizə gəlib maraqlanıram. Xeyr, heç nə olmur. Heç bir şey olmadır. Heç bir üçüncü günə kimi mənim baxmaq açıq deyən yoxdur ki, ölmüşsən qalmışsan. Üçüncü gündə mənim cəmaat Noruz bayramı keçirdi. Mən sevim deyəndə, mən bacı qardaşımı gözləyirəm, gətirəmə baxmağa bir lokma çörək verəcək. Mən havası gözləməliyəm. Hava hakimi, nədən ötərim? Cəmaatın 30-40 dənə uşağına baxır. Amma üçüncü gündə mən bir qızıma, mən bir günləri əl tuta bilmirəm. Baxa bilmirəm mən bir dənə qızıma. Şahbaz bəy, siz hazırda Bakı şəhərində yaşayırsınız, yoxsa tərtədə? Bakıda. Bakıda qalırsınız. Bakıda qalırsınız, orada çək kəsirlər, yoxsa nəhərə kəsirlər? Bakıda. Bakıda qalırsınız. Cənab prezident verdiyi evin işığını. Ha, siz evlə təmin edirlər. Bəli, mən tutulan elə cənab prezident ev veribdi, Nüşük qəsəbəsində. Onu da qalır, tapşırlıqdı. Gəlib birinci gündə işığını da kəsirlər, qazını da, suyunu da. Noruz bayramınca axşamı mənim evimdə işıq yandırır. Mən rayonuna gözləmişəm, bacım, qardaşım, biyasın mənim evimdə işıqını yandırsa. Niyə kəsirlər, nə deyib? Borcu çoxdur. Ödəyə bilmirəm, heç yerdən gəlirim yoxdur, işləmirəm. Qol qırıq, qılça qırıq. Mənim hamısı bir dənə salamat yerim, özüm bizə hərlənməyəndir. İçalat yox, erməni vırıq dağıdım. Bir il üç aydır mənim qostradan maraqlanır, hamısı salamat yerim yoxdur. Malicəmiz sağ olsun, barlar. Malicənin nə xeyri var ki? Mənim büyüncü üçünlə malicənim heç yara çıxmır. Sizdən ölməyə. Tələblərim oldu ki, elə ayırməndə ölməmişəm, bugün ölmək istəyirəm. Təpəmi dağıdıq, nə edəcəm, ölmək istəyirəm, ölürəm. Belə ölməkdənsə 7 il ölməmişəm, gəl burada öləcəm.
Şahbaz Bey, bu Respublikanın yiyəsi var, bizim prezidentimiz var. Mən ona inanmam, neçə dəfindən müraciət məktublar yazmışam, telegramada vurmuşam. Göndərlər Qaradağa, Qaradağda ağzını tutur bir tərəfə göndərir. Bir dənə cavab almamışam ki, hə, sənin işin düzələcək. Qaradağın icra hakimiyyəti də, o birisi də. İradə xanımı da apışır onda. Deyir, get Kəlbəcər alanda, Kəlbəcərdə ev alarsan. İşığını da verir, getirir suyunu da. Şahbaz bəy, sizlə bərabər əsirlikdə qalan digər belə deyək, əsirə münasibətdə o. Yəni sizə münasibətdə onda vəziyyət nədir? Mən bir üçün gündə ancaq özümün problemlərini deyə bilərəm. Mən onlarla əlaqə qospitaldan çıxa bilmirəm ki, mən özüm nəsə deyəm. Günləri icazə alıb çıxmışam ki, bax, günləri gedirəm, öləm. Evdə ölməkdənsə belə. Mən nə görəm, müşriqdən bura kimi piyada gəlmişəm. Piyada gəlmişəm. Mənim cimdə bir maçum yoxdur ki, oturam mən maşından gələm. Mən bir il, 3 aydır mən gələndən 3 ilimi çəkib bir yerə çıxa bilmirəm. Hamı maya gülür. Sosial Müdafiə Nazirliyi tərəfindən sizə hansı bir iş təklif olunub ümumiyyətlə? Süpürgəti. Süpürgəti bir yıvmaq təklif olunub. Bir də oradan elə mənim axırıncı 10 illik iş staj istəyirlər mənlə. Ermənində əsirliyə olduğum haqqında iş staj istəyirlər ki, 10 illiyin onu verəcəklər. Staj onu ancaq istəyirlər ki, o çatışmır. 130 manat pensiya kəsirlər mənə. Üçüncü gündə. Yaşaya bilirsiniz mi 130 manatdan? Yəni hansısa bir sosial problemi zəll edə bilirsiniz? Düzələr ki, mən ondan atqaz eləmişəm. Mən ondan atqaz eləmişəm. 130 manatdan kimdir ki, bir dənə simişka pulu elə bir bazara gedirsən. Çörəyi, yolu, pulu mən gündə qostala gedirkənlər. Gündə. Məşğuliyyət. Yedi gəlin orada iş tapmışıq, 160 manata gedib şeydə işləyəsiniz. Arvatlar süpürəcək, siz də laf edə pulləyəsiniz, güngül işdə. Qolanız qırıq olduğuna görə güngül işdə ancaq olur. Siz nə istəmişsiniz? Aşı, mənim heç də sağlamımı versin, o 2013-cü ildəki mən gedib fəalə işləyəcəm. İşləyəmişəm də mən fəalə. Mən işləmişəm, fəalə də işləmişəm, nökərçilik də eləmişəm, mal da otarmışam, amma mən belə günə düşməmişəm. Çünki sağlam bədənim olsun mənim, bütün hamı tanıyır. 7 ildə 3 cülümü çəkir, dəmir üstündə yatıb, bir üçün gündə gəlir, mən 3 cülümü çəkirəm. Nəyə görə? Sizin hansında qeydiyyatda Kəlbəcər rayonundayım? Mən Tətər rayonundayım, qeydiyyatdaymışım. Günləri, milisiyalar götürdə elə bir məsələlər ki, bir üçün var. Günləri mən deyirəm, ölümə hazırlaşmışam. Günlərdə indi əliflər, sabah da ot vurub yandıracaq, gəlsək şəkələ baxa bilərsən. Mən heç nədən qorxmuram, nə çəkirməm. Vərəb çəkmətdənsə, ölü-ölü bir yolu canım qutarmaq yaxşıdır. Bu hamı da bilsin ki, neyləyirəm belə yaşamaqdansa yaşamamaq onunla yaxşıdır. Gecəni nələr çəkirəm, bu hava buluqlaşdırsa mənim qolum qutsalının ağrısı çəkmir. Nədən ötərim? Neyləmişəm mən, kimə nə pis eləmişəm? Erməniyə güllə atmışam, Sahil babaya madiyyəri axırıncı 10 illiyindir. Nədən ötərim, hardan alım? Paşinəndən gedim axırıncı sprav qalıb gətirir. İşləmişəm, paşinəndən işləməmişəm ki. Müraciətim cənab prezidentə də, şey eləmirsə, mən o kişi gətirib də bura anamla, rəhmətli anamla qoşmuşam. 1 yaşında, 7 yaşında qızımı qoyub getmişəm o vaxtda, gəlib onunla qoşmuşam, o da dağılıb, ailəm də dağılıb. Üçüncü gündə ailəm bir qızım məndən orada kömək istəyir, mən onu eləyə bilmirəm, gətirəm Azərbaycana. Anası ilə çıxdı, getdi. Mənim ailəm dağıldı, anası gəldi, apardı. Üçüncü gündə mənim ailəmə kömək eləməyə 20 manatım tapıb göndərə bilmirəm. Üçüncü gündə dilənçi ondan çox qazanır. Nə görə bilinər, mənim qolumu qan qırıb qırırlar. Elə bilirlər ki, elə bilinəri qol qan qırıb qırırlar. Erməni kimi qolumu niyə qan qırıb qırırsın? Mən qolum tak-tak qırıqdır, nə onsuzda? Qolumda salamat yer var, haramda salamat yer var. Bədənimi çıxardım, qoçalarımı görsədim, görən nə gündədir? Həlim, sizdə qorumunuzun müxar istəyir, yoxsa mülki vətəndaşınız? Mülki, paltandaydı. Şəhbaz Məhəri, sizin evdən çıxanda, evdən çıxanda qoruyuz görürlər. Mən biraz qoç qaldım. Bəli, mülki, deyir ki, getmə, nə görə getməliyəm? Mən şikayəti kimi eləməliyəm. Bütün hara gedirsən, sən nazirliyin qapısının ağzında 10-15 nəfərdən durub. Sinəndən nə təhlükəliyirsə, ağız üstə yıxılırsan ora, beton üstünə. Bilmir ki, kimsən, nədir sən elə, nə təhlükəliyirsə, gedirsən buradan ora. Keçirsiniz mi, Əbəl Şahbazın? Keçəcəm, ha. Rəhmət olsun. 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 Rəhmət olsun.
ki. Yoxsa mənim arkamdan, yoxsa prisuplik. Yox nəyəm də sən deyə? Yox niyə orada gözləməlidir? Aşı mən ora çox gedirəm. Mən ora çox gedirəm. Bəs çox axır zəhmət. Yox prisuplik. Prisuplik amma bar sal içəri. Düy, çıxar tapancanı at. Nəsə desəm deyən ki, niyə qabağına durdu ki, yalvardın. Yalvaras görə. Orada gözləyir. Yox e. Nə görə? Başlandı deyə. Aş baş idarəyə çox çağırıblar. Gəlmişəm çaparıblar. Göstərişçi yaxından sınırıb. Nəzər yaxın, niyə yaxınlaşmalıyam? Mən yaxınlaşıram bura. Nə görə mənim qolum neçə ilisə? Hansı köməkliyi göstərilib? Hansı bir də aşə 1 il 3 ayda da getmişəm, ora da getmişəm. Getməmişəm. Getmişəm, müraciətimi də eləmişəm. Bax bu əmi oğlu da rəis məmurdur. Keçən dəfə gəlindi. Qəbul. Prezident aparatının qəbuluna gəlibmi? Polis tərəfindən. Burada qəbul yoxdur. Yox e. Gedib orada izahat götürüb ki, mən nəsə bir şikayət cinayət eləmişəm. Nəsə cinayət eləmişəm. Yox, mən nəsə cinayət eləmişəmsə deyir ki, nəsə cinayət. Cinayətkaram şaparı sal içəri. Köməkli eləyəcəksən, indi burada yox, niyə eləmir ki? Bizə vasitəsilə köməkliyə yaxınlaşır. Polisə müraciət etmir, o polisdən cinayət işi var. Yox, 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 Bu qəbul yoxdur, da neynirsən məni? Məni deyib 5-10 dəqiqədən sonra orada gör. Neynirəm, ölmək də, ölmək. Aşın, yox, mən neynirəm, şöbəyə nədən isə deyirəm. Şöbəyə nədən isə deyirəm. Mən bir gün rişət eləmişəm ki, ölməyə. Bir il, üç ay daha yarana. Aşın, köməkliyi nə görsəm? Pandemiya bitməyib. Mən prisoplik görəcəm, bilirsən maşınla oturam. Bilirsən maşınla heç sənə getmirəm. Yoxsa şəxsin niyə gedirik, hara gedirik? Bax, keçən əvvəl deyirdiniz, gedirik. Gəl, burası alın. Aşk, dur, gəlin burdan görürüm. Mən sizə deyirəm, görsün, solda da dön, burada da dön. Dillənənin var, yoxuna nə ilə? Mən bir kəlmə dillənsəm kim, niyə görsən? Döyüb qırpasın, dönürəm. Niyə qəbula mən o kişiyə söz? Çapa bizə dilə səhərdə ikovanda döyməyə öyrənmişik. Həmdən şiləmişəm. Zəni atın, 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 atın. Qapılmaq. Problemimiz nə əlaqədər? Dəvət onu dinləsin, baxılsın. Hacı. Kimsiniz bilmirəm. Bap, bap, kişi qəşətləndir. Olmuşam. Hamısını yazdırmışam. Yox. Niyə gedirəm, o maşında? O dövlətin maşında. Dövlətin maşında yox. Piyada gələcəm. Piyada gələm. Gedim piyada gələm. Yox, maşınla niyə getməliyəm ki? Yox, maşınla niyə getməliyəm ki? Yox, Kristofri kim aparsa, narışı beyin çıxar, vur. Ona getməzdim məsəl, problemiz nədir? Bax, getmişi yoxdur. Aşıq, elə burada vur narışıdır, o maşınla narış çəkməmin. Şafqaz, şafqaz, bir sanla müraciət edə bilərəm. Şafqaz, bir sanla müraciət edə bilərəm. Polis idarəsindən yaparlısınız? Polis idarəsindən yaparlısınız? Polis idarəsindən yaparlısınız? Cinayət çəkib. Hansısa bir cinayət işi, polislə əlaqədar bir probleminiz var? Bəlkə də ermənin içində qalmışam, ona görə aparırlar. Daha bir şey yox. Gəl, gəl. Bunu şunu inməyəcəm. Yox, gedirəm. Piyada gedirəm. Piyada gedirəm. Qarar deyirsən, sonra gəlirəm. Başlayacaq. Gedirəm. Əzər aparırsınız? Mən də deyirəm ki, yada gedirəm. Maşına verir, mekanik yapmışam. Bak, görmənden var ya. Yok, onun maşına gedirəm. Maşın elə bir əsaslı bir mübahisə edir. Yoksa mən də deyirəm, gedirsiniz. Gedirəm, piyada gedirəm. Mən maşına gezdim. Xahiş edir. Mən də sizdən xahiş edirəm ki, piyada gedirəm. Mən maşına gedirəm. Gedirsiniz, para deyirsiniz. Kimi çağırmaz. Niyə? O maşına pristop. Yok, mən də bindim. Yok, mən də bindim. O da heç bir problem yok. Thank you.
Ara git sana. Bilmiyorum, ara diyenler orada geleceğim. Polise gideceğim. İçeride halde olacağım. Allah çağırdı. Polise müracaat edebilirsin. Bu istikameti niye götürmüş? Yoksa gelirim orada, farkı yok. Ya orada tutuldum ya burada tutuldum. Günlerim cinayet çekim gelirim. Polis, devletin. Prezidentine müracaat edilen vatandaşı hapsedirler. Hayır, eliyle. Hayır, hapsetmiyorlar. Hep devlet tutasıya nesin görseler ki cinayet çekim gelirim. Para gelir. Para gelir. Buradan diyorlar ki prezident aparatının kabağında durmadı. Aşağı düş. Şu buradan aşağı. Konsuda ölenen farkı var ki. Ya orada öldü ya burada öldü. Ben sözümü dediğim. Köy bütün kavga geçti. Ya orada oldu ya burada oldu. Görünür köy, lazım olmayan bir şey. Şimdi İzah mı? Hiç kimse izah vermiyor. Bir kişiye inanmıyoruz yok. Bir saat orada izah vermem. Şak geçene kadar. Ben izah vermişim de. Daha ben ne kadar sakladım? Şu. Ben. Ne yapacağım? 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 Ne y